İndi gəlib mənə icra başçısı düz məhlənin içində zibilliyin qırağında bir yer göstərdi. İkinci Qarabağ Savaşının şəhidi Əbülhəsən Eyvazovun adına bulaq tikintisi üçün Xətai rayon icra hakimiyyəti zibilxananın yanında yer ayırıb. Şəhidimizin bacısı ölkə başçısına və xalqa müraciət edib. Mən şəhid Eyvazov Əbülhəsənin bacısı Leyla Niftullayeva çox xahiş edirəm. Videoma axıra qədər baxın, ötüb keçməyin və səsimə səs verin. Mən buradan ölkə başçımız İlham Əliyevə, Mehriban xanıma və xalqımın qeyrətli oğlanlarına səslənirəm. Çox xahiş edirəm, səsimə səs verin. Mən qardaşımın xatirəsinin əbədləşdirilməsi üçün bulaq tikdirmək istəyirdim. Hətta üç başda öz hesabımıza, yəni gücümüz çatan qədərindən Əbülhəsənin adına bulaq tikdirmək istəyirdim. Bu bulağı tikdirmək üçün mən icradan balaca bir yer istədim ki, balaca bir bulaq qədər mənə yer verin. Arzu Şadlıq Sarayının yanından Babək prospektində, Arzuruq Sarayının yanında yaşayırıq biz, Enziyas qəsəbəsində. Yer verin oradan mənə. Dedilər, yox xanım, narahat olmayın, bu nə sözdür, biz bulağı özümüz tikəcəyik. Burada, həmin biz dediyimiz yerdə, İlham adlı bir nəfər ora sahiblənib ki, bura mənimdir, heç bir sənəd sübutu olmadığı halda bura mənimdir deyir. Və icra başçısı isə onun dediyi ilə oturub durur təbii ki, çünki niyə onun pulu var, arxasında adamı var, icrada dostları var və bizim eşkimiz yoxdur. İnsanın arxası olmayanda, neysə onun yəni arxası olmayanda, və mənim arxamda qardaşım var idi. Onu da aldı əlimdən. O da getdi. O da vətən uğrunda, torpaq uğrunda. Sizlər üçün, torpaq üçün getdi. Və bugün mən tək qalmışam kimlərin əlində. Bilirsiniz niyə? Mən heç nə istəmirəm. Nə heç kimdən pul istəmirəm, nə heç kimdən yemək istəmirəm, nə heç kimdən geyim istəmirəm. Mənə bugün qardaşının adını əbədləşdirilmək üçün, xatirəsi üçün, nə isə bir abidəmi, bulaqmı, nə isə bir şey olsun, qardaşımın xatirəsi əbədləşdirilsin. İndi gəlib mənə icra başçısı düz məhlənin içində zibilliyin qırağında bir yer göstərir. Oranı neynirəm mən? Zibilliyin içində, məhlənin qırağında ki, buranı abadlaşdıraq, burada xatirə lövhəsi hazırlayaq. Niyə mən dediyim yerlər, niyə o cürə yerlər qala-qala? Hər bir sənin yanı, sonra bu yolumuzun qırağı, məhlənin içində düşən yerlər, bu cürə lazımlı yerlər qala-qala. Niyə hansısa bir lazımsız yerdən mənə bulaq yeri təklif edirlər? Niyə? Yəni, mənim qardaşım lazımsız torpaqlar üçün mü canımdan keçdi? Yəni, mənim qardaşım orada gedib gizləndi mi onun bulağını burada iki evin arasında gizlədək? Xeyr, mənim qardaşım gizlənmədi, canını sipərlər. Qardaşım və qardaşım kimi minlərlə oğullar olmasaydı, bugün burada nə mən, nə sizlərə heç kim rahat otura bilməzdi. Nə mənim qardaşımın, nəyin keçirə şəhidin haqqını heç kim verə bilməz. Amma onların haqqına ki, halallıq istəyirlər ki, şəhid atası, şəhid anası halallıq ver. Bəli, mən bir bacı olaraq heç vaxt qardaşımın qanını, haqqını halal eləməyəcəm. Ona görə eləməyəcəm ki, çünki mənə göstərin ki, 9 aydır mənim qardaşım yoxdur. Mənim qardaşımın adına hər hansı bir nəysə var. Mənim qardaşımın adına qapının ağzına qoyduğumuz şəkildən başqa heç bir yerdə heç nə yoxdur. Niyə? Harada gizlənmişdi mənim qardaşım? Bəli, canından keçmişdi mənim qardaşım. Torpaq üçün, millət üçün canından keçmişdi. Və sizdən xahiş edirəm. Mənim kömək edeyim mənə, mənim qardaşımın adına bulaq, xatirə lövhəsi, hər hansı bir nə isə tərtib olunsun, amma məhlənin içində, zibilliyin içində yox.